İstedadlılara kömək edin, yol göstərin. İstedadsızlar özləri özlərinə onsuz da yol tapacaqlar. Bu sözləri Azərbaycanın 20-ci əsrdə ən nadir zəkalarından biri, dünya şöhretli alim Azad Mirzəcanzadə tez-tez deyirdi. Bu gün onun anadan olmasından 93 il ötür. 1928-ci il sentyabrın 30-unda Bakıda Xəlil Mirzəcan oğlu Mirzəcanzadənin və Assiya Hacı Məmmədqızı Mirzəcanzadənin ailəsində dünyaya göz açıb. Azad uşaqlıqdan xüsusi istedadı ilə seçilirdi. Orta məktəbi yaşıtlarından daha tez, 15 yaşında bitirməsi onun dövrünün universal zəka sahiblərindən biri olacağına işarə idi. 15 yaşında məktəbdə riyaziyyatdan dərs deyən Azadı, yaşı az olduğu üçün Azərbaycan Sənaye Universitetinə qəbul etməsələrdə sonradan çətinliklə də olsa icazəni ala bilər. Universitet illərindən elmi fəaliyyətlə məşğul olmağa başlayan Azad 23 yaşında elmlər namizədir. 29 yaşında elmlər doktoru, 31 yaşında professor adını alır. 41 yaşında isə artıq Elmlər Akademiyasının həqiqi üzvüdür. Mən Azad Mirzəcanzadə deyəndə çox zirvəli, çox sıldırımlı bir dağ görürəm. Bu sıldırımın biri təbii ki, ən ucası elmidir. Bu sıldırımın biri təhsil idi. Bunun biri ictimai həyatla daim ictimai həyatda təsir eləyə bilən fikirləri ilə tanınmış bir adamın sıldırımıdır. Və başqa sıldırımlar da çoxdur burada. Yəni bu çoxölçülü bir fiqur insan kimi baxıram mən Azad müəllimə. Azərbaycan elminin inkişafında mühüm xidmətləri olan Azad Mirzəcanzadənin tətbiqi mexanika, neft-mədən sahəsində araşdırmaları dünya neft-qaz sənayesinin inkişafında mühüm rol oynayıb. Erməndən soruşsalar ki, Azad müəllimin elmi istiqaməti nədir? Mən çətinlik çəkərəm. Çünki elmi bütün sahələrində bunun gözəl nəticələri var idi. Təbii ki, əsas dominant istiqaməti e, bu neft çıxarma sahəsində ee neft laylarının dinamikası öyrənilməsi yeni üsullarla o sahədə idi. Amma onun riyaziyyat sahəsində optimallaşdırma sahəsində hətta tibabət sahəsində kitabı da var bu barədə. Müxtəlif sahələrdə bunun elmi araşdırmaları və həmişə yeniliyi ilə əlaqəli olan araşdırmalar var. O, dünyanın yeganə alimlərindəndir ki, 60 illik elmi fəaliyyət ərzində yüzə yaxın elmlər doktoru, 300-dən çox elmlər namizədi yetişdirib, 50 ixtisasın və elmi kütləvi əsərlərin müəllifi olub. Azərbaycan müstəqillik qazandıqdan sonra ona Bakı Dövlət Universitetinin rektoru olmaq təklif edilir. Azad Mirzəcanzadə isə bu təklifi qəbul etmir. Dünyanın əksər ölkələrində seminarlar verən Azad Mirzəcanzadə 1992-2001-ci illərdə Azərbaycan Ali Attestasiya Komissiyasının sədri olur. 1993-2001-ci illərdə Dövlət Elm və Texnika Komitəsini rəhbərlik edir. Son dərəcə geniş maraq dairəsi olan Azad Mirzəcanzadənin musiqiyə xüsusi sevgisi və bağlılığı olub. Azad Mirzəcanzadə həyatı boyu ailə qurmayıb. Akademik çox sevdiyi bacısının ölümündən 2 il sonra, 2006-cı ildə onun dünyasını dəyişdiyi Palatada və Çarpayda və onun rəhmətə getdiyi gün İyunun 17-də 78 yaşında vəfat edir. Fəxri xiyabanda dəfn edilib.